Salam millət. Bugün davam edirik deneme 21-dən Puza Test Bankından. Birinci sualımız adi dövrlərin kəsirlərin hesablanmasıdır. Adi dövrlə yazsaq 2 tam 900-də sürət olur 279 çıxılsın bu aradakı 27. Üzərinə gəlinsin ikincisi də bu qayda ilə 3 tam 900-də 71 9 çıxırıq 71-i. Bunu da hesablayırıq. Tam olaraq 5 tam 900-də 9, 7, 2 buradan, 5 buradan, 252. Üzerine gelmək lazımdır. 9, 1, 8 bundan qalır. 11'dən 7, 4, 6 da buradan. 252 ilə də 648, 809 verir. 5 tam 900'də yenidən 900. Bunlar da ixtisar gider yerində 1 qalar. 5'in üzerine 1 gəlsək 6 C variantı verir. 57 qüvvət sualdır. Burada mötərizələrin yerinə fikir veririk. Necə? Əgər mötərizə üstədirsə, bunu ayrıca hesablamaq lazımdır. Yəni, məsələ nədir burada? 3'ün üzərində 2'nin kubu 8'i göstərir. Amma mötərizə aşağıda olsa, bunlar bu formada vurulur. Bunu təmizləyək. Yəni, olacaq 3'ün üzərində 6. Və biz bilirik ki, bölmədə üstlər çıxılır. 3'ün üzəri 8'dən 6'sı gedir 2. Bu da olar 9 D variantı. 58-ci sualımız. Adi tənlikli denkləmdir. Neyini? Bütün sıranı 15'ə vuraq, kəsirdən çıxsın. Elə əköbə gətirməklə eyni şeydir. Hər tərəf 15'ə vururuq. Vurub açsaq 5 vurulsun x plus 1. Çıxılsın 3 vurulsun x plus 2. Bərabərdir. 7'dən 15'ə vursaq 105. Mötərizələri açsaq 5x üzərinə gəlsin 5. Çıxılsın 3x. Çıxılsın 6. Bərabərdir 105'ə. Tənlikdən x-ları 1 götürürük. Qalır 2x. Çıxılsın 1 bərabər 105. 2x bərabərdir 106. X'imiz də olar 53. Bu da bizdən elə x'i istəyir. B variantı. Sonra 59 oran-orantı tipli bir misaldır. Buradan gəlin yaxşı olar ki, bu mötərizələri öz içində sadələşdirək. Yəni bölgüləri yazaq. Birinci mötərizədə A bölü B üstə gəlinsin B bölünsün B yazmaq olar. Zaten oradan bir ixtisar görəsiniz. İkincidə C bölü C çıxılsın D bölüsü. Üçüncüdə də 2y bölü y üstə gəlsin f bölünsün y. Buradan y'lər ixtisar gedər, c'lər və b'lər. Qalar nə? A bölü b üzərinə gəlinsin 1. Vurulsun 1 çıxılsın d bölünsün c. Digərdə 2 üzərinə gəlinsin f bölünsün y. Və qaydırıq, fikir versiniz, misal bizə verib. A bölü b görsən yerinə 3 yaza bilərsən. Onda yazırıq 3 üzərinə gəlinsin 1. Sonra vurulsun 1 çıxılsın. Bizə C bölünsün D'nin cavabını 3 verib. Görürsünüz. Onda bunun tərsi D bölü C olur 3'də 1. 2 üzərinə gəlinsin axırıncı da. Y bölü F əgər 3'dürsə, F bölü Y də bunun tərsi olmalıdır 3'də 1. İndi bunu hesablasaq 4 vurulsun 3'də 2. Vurulsun 3'də 7. İxtisar da görürük ki getmir. Üstləri 1 vursaq 56. Aşağılar da vursaq 9. 56 bölü 9 D variantı. 60-cı sualımız bu tip kökləri ən içərdən başlayırıq sadələşdirməyə. Yəni kök altda 4'dən çıxır 2. 6'nın üzərinə 2 gəlsək 8. Yəni hissəsi yazım istəyirsiniz. Mənfi 24 çıxılsın 7. Üzərinə gəlinsin 3-cü dərəcədən 8. 3-cü dərəcədən 8'dən biz bilirik ki 2 çıxır kök. Bunun yerinə 2 yazsaq 7'dən üstə 2 gəlir 9. Yəni bu hissəmiz olur kök altda 9. 3-cü dərəcədən mənfi 24 çıxılsın kök altda 9'dan da 3 çıxır axı. Bu da verir bizə 3-cü dərəcədən mənfi 27, mənfi 27'dən də mənfi 3 çıxar. Yəni A variantı. Sonra 61'də eyni məxrəcə gətirməyək. Mötərizələr açanda bəzən silinmələr gedir. Bəzən yox, çox vaxt bunu görürük. 11, 5, çıx 7 bölü 4, 7'də 4, çıx 7'də 3, üzərinə gəlsin 11, 6, üzərinə gəlsin 13, 24. Fikir verin, məxrəclərə eyni olanları 1 götürürük. 13, 13 toplayanda olur 26 bölü 13. Sonra 11'lərə bir baxsaq, üzərinə gəlsin 5'dən 6'nı toplayırıq 11 bölü 11. Ən sonunda da məxrəcləri 7 olanlara bir baxsaq, mənfi 7 bölü 7. Fikir verin, hər birində ixtisar gedir. Burada 2 qalır, burada 1, burada da 1. Yəni cavabımız olur 2 üzərinə gəlsin 1, çıx 1. Birlər də gedər, qalar 2. A variantı. 62'də birinci bu A-nı sadələşdirək, sonra aşağıda gətirib yerinə qoya bilərik. Burada fikir verin, müxtəsər düstura, formulaya oxşuyur çarpanları ayırmağa, amma bir şey çatmır.
Keşke bunun əvvəlində 2 minus 1 olsaydı, bunu düstur kimi yaza bilərdik. Onda misalın soluna da, sağına da gəlin 2 minus 1'i artıraq. 2'dən 1 çıxanda onsuz da olur 1, vurulsun A, bərabərdir. Fikir verin, bu hissə 2 minus 1, 2 plus 1 verir nə? A kvadrat çıx B kvadrat kimi. 2'nin kvadratı çıx 1. Sonra 2'nin kvadratı çıx 1, 2'nin kvadratı plus 1 olacaq 2'nin üstü 4 çıx 1. Davamında 2'nin üstü 4 minus 1, 2'nin üstü 4 plus 1 verir. 2'nin üzəri 8 çıx 1. Bu da növbətisi ilə birləşsə, olar 2'nin üzərində 16 çıx 1. Onda yazırıq 1 vura bərabərdir 2'nin üzərində 16 çıx 1. Aşağıda gətirib yerinə köçürsək, A'nın yerinə 2'nin üzərində 16 çıx 1. Üzərinə gəlinsin 1, bu 1'dir. Bölünsün 2. Bu müsbət 1, mənfi 1'i silər, məlum məsələ. Qalar nə? 2'nin üzərində 16 bölünsün 2'nin üzərində heç yoxsa 1'dir. Bölmədə də üstləri çıxırıq. Olur 2'nin üstü 15. D variantı. 63. Bunu tənlik kimi, sistem tənlik kimi hissə həll eləmək olur. Bizə A lazımdırsa, məsələn, ilk 2 dənəni tərəf-tərəfə böləndə bu B'lər fikir verin gedər. Qalar nə? A bölü C bərabərdir 30'un 12'yə nisbəti. 6'ya ixtisar eləsə 2 buradan, 5 buradan. Yəni A'ya 5K, C'yə 2K vermək olur. Sonra bu ifadəni axırıncıda yerinə qoysaq, 5K vurulsun 2K bərabərdir 20'yə. 10K kvadrat bərabərdir 20'yə. K kvadratımız olur 2. K'mız da olur plus minus 2, amma əvvəlcədən şərt verib ki, müsbət olsun, onda biz də müsbət kök 2 götürürük. Sonra gətirib sonunda A'nı istəyirsə yerinə qoysaq, A da bərabərdir 5 kök 2. Cavabımız bu. 5 kök 2 Y variantı. 64'ə baxaq. Burada 3'ün qüvvətlərini gətirsək yaxşı olar. Birincisi məxrəcdə olan bir ifadə. Yuxarıda olan başqa bir ifadəyə oxşuyursa, bunu yuxarıya gətirəndə üstünə mənfi 1 əlavə edirik. Yəni kökün altında 8 vurulsun 3'ün üzəri mənfiyə vuranda olacaq x minus 1 formasında. Üzərinə gəlsin 3'ün üzəri x minus 1. Fikir verin, məxrəcdəkini yuxarıya qaldırdıq. Bərabərdir 27. Sonra 3'ün üzəri x minus 1'i ortaq vuruq çıxardarıq. Qalar 8 üzərinə gəlsin 1 kökün altında. Bərabərdir 27'yə. Bu da kökün içində 3'ün üzərində x minus 1 vurulsun. 8'in üstə 1 gəldi 9. Onu da yerinə 3'ün kvadratı yazmaq olar. Bərabərdir 27'nin də yerinə gəlin 3'ün kubu yazaq. Hətta kök geçsin deyə hər tərəfi kvadrata yüksəltmək olar. Bu daha qəşəng bir versiya. Kvadrat kökü silər. Qalar nə əlimizdə? 3'ün üzərində vurmada üstlər toplanır. X çıx 1 üzərinə gəlsin 2 bərabərdir 3'ün üzərində 6. Buradan 3'ün üzərində x plus 1 bərabərdir 3 üstü 6'ya. Üstləri 1 götürürük. Bu da olar. X plus 1 bərabər 6'dan x bərabər 5. C variantı. Sonra 65'də nə verib, nə deyir? Belə bir ifadəmiz var. Biz yaxşı olar ki, istəyirsiniz bunların hamısını bir yan-yana yığaq. Nəsə bir düstura falan oxşaya bilər. A kvadrat çıx B kvadrat. Üzərinə gəlsin 5 böl A. Çıx 5 böl B bərabər 0. Belə bir ifadə görünür. Buradan bir ortaq vuruq. Nəyə götürək? A minus B, A plus B kimi götürmək olar. Bəli. A minus B, A plus B yığaq. Baxın buradan. Üzərinə gəlsin B, üstə gəlsin. Buradan da 5'i ortaq vuruq çıxardanda. Qalır A-da 1 çıx B-də 1. Onu da eyni məxrəcə gətirsək, AB kimi yazsaq, B minus A da buna vermək olar. Bərabərdir 0 deyək. Bərabər 0. Sonra fikir verin, A minus B hissələri ortaqdır. Oradan da B minus A ilə A minus B-nin göstərmək olur, dərd deyil. A minus B-ni ortaq vuruq çıxarsaq qalar A plus B. Orada B minus A əksi daxı, onda mənfi verəcək qabağa. Mənfi 5 bölünsün AB kimi bərabərdir 0. Sonra ayrı-ayrı 0'a bərabər edirik. A bərabər B alırıq. Bir də A plus B bərabərdir 5 bölünsün AB. Belə 2 dənə ifadə aldıq. Misalın əvvəlinə baxıraq ki, deyir A B-dən fərqli olmalıdır. Onda bu yazdığımız versiya lazımsızdır. Biz bura fokuslanacağıq sonda. Misalın istədiyin gətirib kənarda hesablasaq, buradan ortaq vuruq AB-ni çıxardaram. Mötərizədə qalar A plus B. Sonra A plus B-nin bizdə cavabı var axı. AB vurulsun 5 bölünsün AB yazarıq. AB-lərimiz də ixtisar gedər. Sonda qalar 5. Yəni Y variantı. Sonra 66'da çarpaz vuraq, B'ləri yan-yana yığaq. Bu məxrəcdən bir düşünsəz, tənasüb qaydası ilə
3AB çıx 5A bərabərdir 2B üzərinə gəlsin 1. Bizə B'lər maraqlıdır deyə bunları yan yana atırıq. Bərabər olur 5A plus 1-ə. B'ni də ortaq vuruq götürsək, qalar 3A minus 2 bərabərdir 5A üzərinə gəlinsin 1. B də bərabərdir kənardakı ifadə bölünsün yanındakı ifadə, yəni 3A minus 2. Baxaq, uyğun cavabımız 3A minus 2 D variantında. Sonra 67-də nə iş görək? Biz bunun bir düsturunu bilirik. 3 hədlini kvadrata yüksəldəndə, gəlin bunu bir yüksəldək, 2 hasillərinin iki mislində yazmaq lazım olacaq. 4-ün kvadratı formula nədir? X kvadrat, Y kvadrat, Z kvadrat. Üzərinə gəlinsin 2 vurulsun, hərəsindən 2 birləşdirir. X ilə Y, X, Y. Sonra X ilə Z çıx X, Z. Axırda da Y ilə Z çıx Y, Z. Niyə çıx? Çünki Y müsbət, Z mənfidir. Z mənfi olduğuna görə mənfilik gətirir. Bərabərdir 4-ün kvadratı 16. Sonra bu ifadənin cavabı 5-dir. Həmin ifadə, baxın bu ifadə. Bunu yenə gətirib 5 yazsaq, onda misalımız belə olar. X kvadrat, Y kvadrat, Z kvadrat cəmi üzərinə gəlsin 10 bərabərdir 16-ya, 2-ni 5-ə vurduq. Onu da atarıq 16-nın yanına. Yəni 16 çıx 10 versin bizə 6. İkinci cavabımız 6. C variantı. Sonra 68. Modula bərabər olanda həmişə 2 yolla açırıq. Bir müsbət bərabər müsbətlə, bir də müsbət bərabər mənfi ilə. İndi 6 vurulsun, hələ ki bu modulu köçürdüm. Çox güman ki orada ixtisarlar gedəcək. Çünki V7-dən biz buradan köklər görürük. Bir tərəfə açsaq da daha yaxşı olar. Ortaq vuruq da çıxardarıq. Heç bunu belə açmayın. Gəlin, düz məntiq ataq həll edək. Birinci metoda görə hər iki tərəfi müsbət açıram. 6x çıxılsın 12 bərabərdir x kvadrat çıxılsın 5x plus 6. İkinci metoda görə yenə sol tərəfi müsbət açırıq. 6x minus 12 bərabər sağ tərəfi mənfiyə vura-vura. Mənfi x kvadrat üzərinə gəlsin 5x çıxılsın 6. İndi gəlin hər ikisini ayrı-ayrı kvadratik tənlik kimi həll edək. X kvadrat çıxılsın 5, 6 yan yana gəlir 11x. 12 ilə 6 toplanır 18 bərabər 0. V7-dən buradan köklər ayrılır. Hasil 18, 2, 9. Toplamda 11 verir. Köklərimiz bunlar. Sonra keçək sağ tərəfə. Buradan da x kvadratı sola atırıq. Müsbət x kvadrat. 6-dan 5 çıxılır. Üstə gəlsin x. Mənfi 12-dən də 6 gedir. Çıx 6 bərabər 0. V7-dən kökləri ayıraq 2, 3. Toplamda mənfi 1 olsun deyə müsbət 2, mənfi 3 formasında. Yəni köklərimiz də buradan ikisi çıxdı. Bizə lazımlı mümkün köklər. Baxın 2 təkrarlanıb deyə bir dəfə götürsək bəsdir. Yəni köklərimiz 2, 9 və mənfi 3-dür. Gətirib burada yerinə yazarıq. 2 üstə 9 çıx mənfi 3. Yəni üstə gəlsin mənfi 3 daha doğrusu. 6 ilə 2 toplamda olar 8. Yəni C variantı. Sonra 69. Yenə bir V7-ə gəlirik. Birincisi bütün sıranı 3'ə bölərik. Yəni onlar x kvadrat üzərinə gəlsin 14 bölü 3. Yanında x üzərinə gəlsin 4 bərabər 0. Buradan köklər cəmi ortanı göstərir. Mənfi 14 bölü 3. Köklərin hasili isə sondakini göstərir. Yəni 4 olduğu kimi. İndi bu hissəni də eyni məxrəcə gətirsək, x1 vur x2. Üzəri olar x1-in kvadratı. Üzərinə gəlsin x2-in kvadratı. Bərabərdir. Biz x1 və x2-nin kvadratlarını hələ ki bilmirik. Yerinə qoyaq. Amma bu hasilin cavabı var bizdə 4. Bunu yenə gətirib 4 qoyduq. İndi kvadratlarını necə yazarıq? Baxın, normalı verib, kvadratı yoxdursa, gedək bu normal olanı kvadrata yüksəldək. Baxın, bunu kənara köçürdəcəm. Yəni deyəcəm ki, x1 üzərinə gəlsin, x2 bərabər idi, mənfi 14 bölünsün 3-ə. Gəl bunu hər tərəfdən kvadrata yüksəldək. Olsun nə? x1-in kvadratı üstə gəl, x2-in kvadratı üstə 2, x1 vur x2 çarpanları ayırmadan bir düstur. 196 bölünsün 9 buradan verər. x1 vur x2'nin cavabı 4'dür. Bunu yerine gətirib 4 yazsaq. Bu da olar x1'in kvadratı üstə gəl x2'nin kvadratı bərabərdir. 196 bölünsün 9 çıxmaq lazımdır. 2'ni 4'ə vuranda 8. Bunu da eyni məxrəcə gətirsək 9'da 196 çıxılsın 72. Bunu da hesablayaq. Məxrəcimiz 9, sürətimiz 4. 9'dan 7, 2, 124. 3'ə də ixtisar getmir. Belə də qalsın. İndi gətirib burada cavab yerinə yazırıq. Cavab yerinə yazaq. Sürətimiz 124 bölü 9. Məxrəcimiz də 4. Bunu da 124 bölü 9 vurulsun tərsi. 4'də 1 kimi düşünək. İxtisar geçsin.
Sonda da qalar 31 bölünsün 9. Yəni bizim cavabımız bu. 31 böl 9 A variantı. Sonra loqaritma sizlik deyil. Dizim elən trigonometriya kompleks limit. 74 yaza bilərik funksiyada. Bizə nə verib? F'in içərisində Jx bərabərdir x minus 1 bölünsün x-a. Və fx-imizdə var. İndi sənin də J-ni tapmaq lazımdırsa, buradan ilə düz məntiq, F'in içinə gəlin J yerləşdirək. F'in içində Jx bərabər olar həm bu x-in, həm də bu x-in yəni yazmalısan. Jx üzərinə gəlsin 1 formasında. Sonra fikir verin, sol tərəfdə F'in içində J'dir, sağ tərəfdə F'in içində J'dir. Onda bunun cavab hissələri də bir-birinə bərabər olmalıdır. Deyək ki, x minus 1 bölü x bərabərdir Jx. Üzərinə gəlsin 1-ə. J-ni tək saxlayırıq. X minus 1 bölü x-in də yanına bu 1'ə atırıq. Çıx 1, eyni məxrəcə də gətirsək, x çıx 1, çıx x, bunlar da gedər. Sonda qalar Jx bərabərdir mənfi 1 bölünsün x. Uyğun cavabımız B variantı. Sonra işləm sualı sadə sualda yazaq. Buradan nə iş görürük? X-a 3, Y-ə 2 veririk. Yəni 3 üzərinə gəlsin 2, çıxılsın 2 vurulsun 3, üzərinə gəlsin 5. Bu da nə edir? 6, daha doğrusu 5, çıxılsın 6, üstə gəlsin 5, qalar 4. A variantı. Sonra limit, törəmə, integral, törəmə. Signum funksiyası nə qəşəng funksiya idi. 3 qiymətli görmədik. Daha doğrusu görə bilmirsiniz. Daha düşmürüyorsa ehtiyac yoxdur. Bunların kaç tane ehtimal? Rəqamı 10 basamaklı olar, 5 basamaklı olar. Bu da düşmür. Bu da düşmür. Bir terimdir. 91 aritmetik sırası düşmür. İntegral düşmür. Gələk parallelogram sualımıza 93'də. Nə verib? AB, BC, CD, DA. Deməli bu eşkenar dörtgəndir. Həm də bir rombuymuş. A'dan B'yə qədər məsafə 12, hər yerə 12, 12 yazmaq olur. D'yi 3'dür. Onda bura qalsın 9. Bu 12'ni də silək buradan. Sonra çox güman ki bir bənzərlik olacaq. Hətta ilk bənzərlik buradan çıxır. Fikir verin. Baxın bu bənzərliyə. Bu sarı 2 üçgen bir-birinə bənzərdir. İndi 12'nin 9'a nisbətindən yola çıxa bilərik. 12'nin 9'a nisbəti bizə də nə lazımdır? BF, BY söhbətidir də, elədir. Bərabərdir BF-nin də FY-yə nisbəti. 3 ixtisarləsək 3, 4. Yəni B'dən F'yə qədər 4K, FY-yə də 3K demək olar. İndi misal bizdən nisbət istəyir. B'dən F'yə qədər 4K bölünsün B'dən Y'yə qədər. Yəni ümumi məsafə 7K. Bu K'lar da ixtisar geçsin. Qalsın 4 bölü 7. Yəni sadə sual. 4 bölü 7 də Y variantı. 94. Bu taralı alanı tapmaq üçün biz nə etməliyik? Çox güman ki, ümumi kvadratın sahəsindən bu hissələr çıxmaq lazımdır. Bir də gəlin belə bir şey danışaq sizə. Bu iki dənə hissə bir-birinə bərabər olur. Çünki diagonallarla mərkəzdən bölünür. Bunların hər birinə AA sahəsi kimi baxmaq olar. Yəni bunları bir A yazaq. Ümumilikdə bu A'ların hamısının kənarları tapmaq üçün neçə dənə A'mız var? 8A. Yazarıq ki 8A bərabərdir nəyə? Kvadratın sahəsindən çıxmaq lazımdır dairənin sahəsi. Yəni 8A bərabərdir. Kvadratın sahəsi 16-dırsa, tərəfi məlum məsələ 4'dür. Bunu yazaq. Əgər bu kvadratın tərəfi 4'dürsə, onda diametr də 4'dür. Buradan çıxır ki, radius 2'dir. Fikir verin. Diametr 4, radius 2 formasına düşür. Bizə radius önəmlidir sahə tapmaq üçün dairədə. Onda kvadratın sahəsi 16 çıxılsın. Bura nə yazırıq? Pi kvadrat. Pi vurulsun, radiusun kvadratı 4. Hər tərəfdə 8'ə bölsək, A'mız olar nə? 2 çıxılsın, pi bölünsün 2 formasında. A'nın 1'ini tapdıq. Amma bizə fikir verin neçə dənə A lazımdır? 1, 2, 3, 4 dənə A lazımdır. Onda gəlib sonda yazırıq ki 4A'da bərabər olmalıdır 4'ə vuruq bu sıranı. 4 vurulsun, 2 çıxılsın, pi bölünsün 2. 8 çıxılsın, buradan da ixtisar gedər 2 pi qalar. 8 çıx 2 pi də D variantında. Sonra silindir düşmür. Üçgənə baxaq 96'da. Ne deyir? AY'miz 4. Tamam. BF 6. FC'miz de 8.
Bizim belə bir qaydamız var ki, bir nöqtədən iki toxla çəkiləndə çevrəyə bu məsafələr bərabər olur. Sonra bu 6 ilə bu 6 bərabərdir. Bu 8 ilə də bu 8 eyni. Bizə alan lazımdır. Əgər 3 tərəfdə biliriksə, Heron düsturundan gedərik. Birincisi perimetri tapsaq nə olar? 6, 4, 10 üstə gəlinsin 12, üstə gəlinsin 6, 8 toplamı 14. Bölmək lazımdır 2-yə. O da ayrı-ayrı bölüb toplasaq 5, 6, 7 toplamı verir bizə nə? 18-i. S də bərabərdir Heron düsturuna görə. Kökün altında 18 vurulsun. 18 çıx 10, 18 çıx 12 və 18 çıx 14. Tərəfləri çıxmaq lazımdır. Bu da kökün altında 18 vur, 8 vur, 6 vur, 4 yaranır. İndi hissə gəlin bunun kök çıxartmağa çalışaq. 18-in yerinə 2 vurulsun 9 yazaram. Bu, hətta birinci 9 yazaq, sonrakini birləşsin 8-dən kök versin. 9 vur 2 yazarıq. Bu 8 düşsün aşağıya. 6-dan bir şey çıxmır, 6 kimi qalır. 4 də ilə 4 kimi gəlsin. Yəni, bu 9-dan çıxdı 3. 2 ilə 8, 16 çıxır 4. 4-dən çıxır 2, amma 6 heç sənin kvadratı deyir, qalır kökdə. Bu da olar 3, 4, 12, 2, 24. Kökün altında 6 sahəmiz bu. 24 kök 6 C variantı. Sonra 97-yə baxaq. Yəqin bir paralellik var. AC BC bərabər olsun. AC bərabərdir BC-yə. Deməli, burada ikizkenar üçgən var. 180-dan 40 çıxırıq. 140. 2 yerə bölsə 70 dərəcə, 70 dərəcə. Sonra da ABC-yə paraleldir deyir. Gəlin AB-ni və CY-ni uzadaq. Burada bir paralellik varsa Z qaydası, C qaydası görünməlidir. Elə Z qaydasına görə, gəlin belə bir şey yazaq. Baxın buradan. Göstərim sizə. Bu Z qaydasına görə buradakı 70 dərəcə gəlib burada özünü göstərir. Burada olur 70 dərəcə. Bizə nə lazımdır? DSY bucağı. Bu bucaq lazımdır. Açıq bucağı tamamlamaq üçün 180 olması üçün burada da bir 70 dərəcə çatışmır. Yəni uyğun cavabımız elə 70 dərəcə. D variantı. 98-ə keçid alaq. Burada nədir məsələ? Eşkenar üçgən. Eşkenarsa hər tərəfə bir 60 dərəcəmizi yazaq. Və 16 ilə 4-ün toplamı hər tərəfimizin də 20 olduğunu görək. Sonra burada içəridə 30, 60, 90 üçgəni yaranır DYS-nin içində. 90-ın qarşısı 16-dırsa 30-un qarşısı 8, 60-ın qarşısı olur 8 kök 3. Ümumi tərəfimiz də 20 idi deyil. 20-dən 8-i gedər, bura 12 qalar. Bizdən nə istəyir? DY vur AB. D-dən Y-yə qədər məsafəmiz, yəni 8 kök 3 vurulsun AB-miz 20. Olur 160 kök 3. Onda bu D-yə vur AB-ni istəməyib, başqa bir şey istəyib. Variantlar düz deyil, 160 kök 3 olur cavab. Sonra 99-a baxaq. Burada Y6 düz xətdir. Yəni Y-in burada 6 nöqtəsi hər iki düz xəttə təsir edir. Həm A nöqtəsinə, həm B nöqtəsinə. Burada gətirib Y-in yerinə 6 yazsaq, 6 bərabər 2x-dan, x-i çıxır 3. Yəni bu B nöqtəsinin düşdüyü x nöqtəsi 3-dür. Eyni şeyi 6x da yerinə yazsaq, 6 bərabərdir 6x-a, x da buradan çıxır 1. Yəni bu A nöqtəsinin də düşdüyü nöqtə 1-dir. İndi bizə nəyi tapmaq lazımdır? AOB-nin sahəsi. Oturacaq vurulsun, hündürlüklə getmək olar. Hətta oturacaqda gəlin belə tapaq. Pifagordan çıxartmaq olar. Baxın, bu oturacaq, bu təpədən çıxılsın. Heç Pifagordan da getmirəm. Gəlin belə şey eləyək də. Düzbucaqlı, ümumi düzbucaqlının sahəsindən bu iki dənə ağ üçbucağı çıxardıq. Fikir verin, belə bir dikdörtgənimiz var. Gəlib kənarda yazıram ki, S taralı alan bərabərdir. S, buna bir adlandıraq. M nöqtəsi olsun və N nöqtəsi olsun. S, O, M, B, N dikdörtgəni çıxmaq lazımdır. S, O, M, A-nı bir də çıxmaq lazımdır. S digər ağ üçgən. O, B, N. Bunu hesablayaq. İndi yenə yazırıq. S taralı alan bərabər imiş nəyə? Ümumi O, B, M, N dikdörtgənin sahəsi 6 buradır və 3 addım da buradır. Bura qədər 3 addım, bura qədər 6 addım. 6 vurulsun 3. Çıxılsın. OMA-nın sahəsi 1 addımda buradırsa, bunun sahəsi olacaq 6 vurulsun 1 bölünsün 2. Digərində sahəsi OBN-nin sahəsi. Baxın burası. Deməli, bura 6 addım, 3 addımda aşağısı. 6 vur 3 bölünsün 2.
AB bölü 2 katetlərdən. Bu da bərabərdir. 18 çıxılsın 3, çıxılsın 9. Qalar 6. Yəni C variantı. Sonra keçək 100-cü misalımıza. Burada eyni bucaqlar görürük. Alfa deyək, burada alfa deyək. Məsələn, bura bir beta desək, bir bənzərlik yaranır. Hansı üçgənlərdə bənzərlik var? Alfası və betası olan BDS üçgəni bənzərdir alfası və betası olan ABC üçgəninə. Fikir verin, hər ikisinin alfası və betası var. 2 dənə bucağın eyni olmağı bizə bəs edir ki, bunlar bənzər olsun. İndi gəlin biz bu bənzərliyi yazaq. BDS-də balacasında baxıram. Alfanın qabağındakı 7-nin böyükdə alfanın qabağındakı 14-ə nisbəti. 2 dənə tərəfin nisbəti olmağı bizə bəsdir. Bərabərdir sahələrin nisbətinə. Yəni S, buraya yazaram BDS bölünsün SABS. Amma bənzərlikdə işin içində sahə varsa kvadrat var idi. Buradan da ixtisarlar gedir. 1-in 2-yə nisbəti, yəni 1-in 4-ə nisbəti bərabərdir SBDS bölünsün SABS. Yəni BDS-nin sahəsinə bir dənə S yazırıqsa, bura 1 S-dirsə, ABS ümumilikdə 4 S-dir. Baxın, bu bütövlükdə 4 S-dir. Onda bunun bu kənarına 3 S qalar. Bizə də nə lazımdır? ADS-nin sahəsi 3S bölünsün BDS-nin, yəni S-ə. Bu da nisbət gedir, qalır 3. D variantı. Bu denəmə də burada bitdi. Sağ olun, özünüzə yaxşı baxın. Növbəti denəmədə görüşənədək.